Açıq müsabiqəsinin qalibi mənim qardaşım Mehdin ifasında. Hər birinizi salamlayıram həm öz adımdan, həm bu gözəl musiqiçilər adından. Allah təala bəyinizi, gəlinimizi xoşbəxt eləsin. Allah bu toyumuzu mübarək eləsin. Çox üzr istəyirəm ki, gec gəlmişəm, amma əslində o qədər gözəl sənətkarlar var ki, elə dəyəsən vaxtında gəlmişəm. Mən salamlayıram Məqsəd müəllim hər birinizi, Elman Namazoğlunu, onun dəstəsini. Allah təala Azərbaycanımızın belə gözəl toylarından sizə əksik eləməsin. Əlləriniz, barmaqlarınız, nəfəsiniz var olsun. Belə gözəl toyların da belə gözəl musiqiçiləri olar da Elman müəllim, elə deyil. Var olasınız hər biriniz. Bir daha kamiləşim sizin hər birinizə göz aydınlığı verirəm. Kəlbəcər elinin balaları, dobalalar, gözəl balalardır. Allah xoşbəxt eləsin. Və bu məclisdə əyləşən hər bir qonaqların balalarına belə gün qismət olsun. Ustadlara rəhmət, hər birinizə can sağlığı. Seygahı sən Allah, axı damarımda qan sirkələnir. Yerləri göyləri ərşi fəzanı tökürlər başıma can sirkələnir. Bu necə nalədi, bu necə fəryad? Sanki bir sütunu dağıdır fərhad. Elə bu dəqiqə, elə bu saat, soyuq məzarında xan sirkələnir. Elə çalma o seygahı sən Allah. Mehdi, axı damarımda qan sirkələnir, qan sirkələnir. Ovalardım, hünərdən mi düşmüşəm? Havalanmır dəli könlüm, təfərdən mi düşmüşəm? Məni belə haldan salan məqsəd müəllim, yoxsa qocalıqdı mı? Tükənif gücüm, taqətim, xətərdən mi düşmüşəm? Ağlasam da fayda verməz özümə peşmanlığım. Ürək deyir, ayaq getmir, darıxır bir anlığım. Bu günümdə dada yetmir, hardadır cavanlığım? Yerməyə taqətim yox, təhərdən mi düşmüşəm? Hey qaçardım, bilməzdim dağ nədir, həm daş nədir. Atlardım, sanmaz idim, od nədir, ateş nədir. Qarmı yağıb Kamil Həkim, dümmaq olub kiprik nədir, qaş nədir, qulfu sınıq bir pul kimi kəmərdən mi düşmüşəm? Bir yorğandı, bir yastıqdı, bir döşəkdi həyanım. Pəncərədən qar görünür, dözüb dayanmır canım. Yada düşür oylaqlarım, elə qar alır qanım, köhlən çapıb. Yoran canım, yəhərdən mi düşmüşəm? Həmşirəm, ay mehribanım, ürəyin qatmır mənə. Gülə-gölə qaş oynadıb, kifriyin çaxmır mənə. Ətrafımdan kim keçirsə, heç dönüb baxmır mənə. Qocalmışam, ay nə insaf, nəzərdən mi düşmüşəm? Nəzərdən mi düşmüşəm?
yer çox qəmli olsa da, amma bayaqdan qonaqlardan bir neçəsi və bizim gözəl məclisimizin afarısı Məqsəd Aranlı Kamil Təbbin bax bu şeirini istədi ki, çox xahiş edirəm məclisə girəndə, yəni bu tazı götürəndə Kamil Həkimin Bəhmən Vətənoğlu rəhmətə gedəndə yazdığı o şeiri oxuyasan. Kövrək olsa da hər birinizdən üzr istəyirəm, amma belə deyiblər, oxuyacaq. Haray çəkin, əsir dağlar, elin şair oğlu gedir. Gəl əlimdən, gəl əlimdən, bir sinəsi dağlı gedir.
uyuyan torfağa, indi vətən oğlu gedir, elin şair oğlu gedir, elin şair oğlu gedir.